أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم İnsanların hesaba çəkiləcəkləri gün yaxınlaşdı, amma onlar hələ də qəflət içində imandan üç çevirirlər. Onlara öz Rəbbindən istənilən bir yeni xəbərdarlıq gəldikdə, ona istihza edərək qulaq asmazlar, qəlbləri qəflət içində qaldığı halda. Zalimlar öz aralarında xəlvətcə pıçıldaşıb deyirlər. Məyər bu sizin kimi adi bir insan deyilmi? Gözünüz görə-görə sehrə mi inanacaqsınız? Peyğəmbər dedi, Rəbbim göydə və yerdə deyilən sözləri bilir. O eşidəndir, biləndir. Onlar dedilər, bunlar qarmaqarışıq yuxulardır. Xeyr, o bunu özündən uydurmuşdur. Xeyr, o bir şairdir. Qoy o əvvəlki elçilərə göndərilən möcüzələr kimi bizə də bir möcüzə gətirsin. Onlardan əvvəl məhv etdiyimiz məmləkətlərdən heç biri iman gətirməmişdi. İndi bunlar mı iman gətirəcəklər? Biz səndən əvvəl də onlara vəh nazil etdiyimiz ancaq kişilər göndərmişdik. Əgər bilmirsinizsə, zikr əhlindən soruşun. Biz onları yemək yeməyən bir vücud etmədik. Onlar əbədi də deyillər. Sonra isə onlara verdiyimiz vədi yerinə yetirdik. Biz həm onları, həm də istədiyimiz kəsləri xilas edib, həddi aşanları məhvə uğratdıq. Sizə sizləri xatırladan bir kitab nazil etdik. Məyər başa düşmürsünüz? Biz zalım olan neçə-neçə məmləkəti məhv edib, sonra başqa xalqlar yaratdıq. Onlar əzabımızı hiss edən kimi dərhal oradan qaçmağa başladılar. Qaçmayın, içində olduğunuz xoş güzarana və yurdlarınıza qayıdın. Bəlkə sizinlə məsləhətləşdilər. Onlar, vay halımıza, biz doğrudan da zalım olmuşuq, deyirdilər. Biz onları yanmış küləşə döndərənəcən fəryad qoparırdılar. Biz göyü, yeri və onların arasında olanları əyləncə üçün yaratmamışıq. Əgər biz özümüzə əyləncə düzəltmək fikrində olsaydıq, onu mütləq öz yanımızda olanlardan hazırlayardıq. Lakin biz bunu etmədik. Xeyr, biz haqqı batilin üstünə atarıq və o da onun işini bitirər. Bir anda batilin yox olub getdiyini görərsiz. Allaha aid etdiyiniz sifətlərə görə vay halınıza. Göylərdə və yerdə kimlər varsa, hamısı onundur. Onun yanında olanlar, ona ibadət etməyə təşəxxüs göstərmir və bundan yorulmurlar. Onlar gecə gündüz, usanmadan onun şəninə təriflər deyirlər. Yoxsa müşriklər, özlərinə yerdə ölüləri diriltməyə qadir olan tanrılar mı qəbul etdilər? Əgər göydə və yerdə Allahdan başqa məbudlar olsaydı, onların hər ikisi fəsada uğrayardı. Ərşin sahibi olan Allah pakdır və müşriklərin ona aid etdikləri sifətlərdən uzaqdır. Allah gördüyü işlər üçün məsuliyyət daşımaz, onlar isə daşıyacaqlar.
Məyər müşriklər ondan başqa məbudlara mı tapınmışlar? De ki, sübutunuzu göstərin. Budur mənimlə olanların zikri və məndən öncəkilərin zikri. Lakin onların çoxu əsl həqiqəti bilmir və ondan üç çevrəllər. Səndən əvvəl elə bir elçi göndərməmişik ki, ona məndən başqa heç bir məbud yoxdur, mənə ibadət edin deyə vəhy etməyək. Kafirlər, mərhəmətli Allah özünə övlad götürdü, dedilər. O, pakdır, müqəddəsdir. Əksinə, o mələklər möhtərəm qullardır. Mələklər ondan qabaq danışmazlar. Onlar ancaq onun əmrini yerinə yetirərlər. Allah onların keçmişini və gələcəyini bilir. Onlar yalnız onun razı qaldığı şəxslərdən ötürü şəfaət diləyir və onun qorxusundan tir-tir əsirlər. Onlardan kimsə, mən ondan başqa bir məbudam desə, ona cəhənnəmi qismət edərik. Biz zalimları belə cəzalandırırıq. Məyər kafirlər göylərlə yer bir olduğu zaman, bizim onları bir-birindən araladığımızı, hər bir canlını sudan yaratdığımızı görmürlərmi? Yenə də mi inanmırlar? Yerin onları yırğalamamasından ötürü orada möhkəm dağlar yaratdıq. Onlar istədikləri yerə gedə bilsinlər deyə orada geniş yollar saldıq. Göyü mühafizə olunan bir tavan etdik. Onlar isə oradakı dəlillərimizdən üç çevirirlər. Gecəni, gündüzü, günəşi və ayı da yaradan odur. Onların hər biri öz orbitində üzür. Səndən əvvəl də heç bir bəşərə ölümsüzlük nəsib etmədik. Məyər sən öləcəksən, onlar həmişəlik qalacaqlar. Hər kəs ölümü dadacaqdır. Biz sizi sınamaq üçün şər və xeyirlə imtihana çəkirik. Siz ancaq bizə qaytarılacaqsınız. Kafirlər səni gördükləri zaman sənə ancaq istehza edərək bir-birinə sizin tanrılarınıza tənə vuran budurmu deyirlər. Məhz onlar mərhəmətli Allahın öyüd nəsihətini inkar edirlər. İnsan tələsən yaradılmışdır. Mən dəlillərimi sizə göstərəcəyəm. Məni tələsdirməyin. Onlar, əgər doğru deyirsinizsə, bu vəd nə vaxt olacaq deyirlər. Kaş ki, kafirlər üzlərindən və kürəklərindən onları saracaq alovdan qaça bilməyəcəkləri və onlara heç bir köməyin edilməyəcəyi vaxtın gələcəyini biləydilər. Yox, qiyamət onlara gözləmədikləri bir halda gələcək və onları heyrətə salacaqdır. Onlar onun qarşısını ala bilməyəcəklər. Və onlara heç aman da verilməyəcəkdir. Allahın səndən əvvəlki elçiləri də məsxəriyə qoyulmuşdu. Onlara rişxənd edənləri həmin o istehza etdikləri şey məhv etdi. De ki, gecə də, gündüz də sizi mərhəmətli Allahdan müdafiə etməyə qadir olan kimdir? Lakin onlar öz Rəbbinin nəsihətlərindən üz döndərdilər. Yoxsa onları bizdən qoruya biləcək məbudlar mı vardır? Onlar heç özlərinə kömək etməyə qadir deyillər.
bizdən də müdafiə oluna bilməzlər. Bəli, biz onlara və atalarına ömürləri boyunca xoş güzaran verdik. Məyər onlar bizim gəlib müşriklərə aid ərazini hər tərəfdən əskiltdiyimizi görmürlərmi? Doğrudanmı onlar qalib gələcəklər? De ki, mən sizi ancaq vəhy ilə qabaqcadan xəbərdar edirəm. Karlar xəbərdar edilsələr də çağırışı eşitməzlər. Əgər onlara Rəbbinin əzabından bir yel belə toxunsa, onlar mütləq vay halımıza, biz həqiqətən də zalım olmuşuq deyərlər. Biz qiyamət günü ədalət tərəziləri ilə haqqı hesab çəkəcəyik. Heç kimə hər hansı bir şeydə ədalətsizlik edilməyəcəkdir. Görülmüş iş bir xardal dənəsi mislində olsa belə, onu gətirib tərəziyə qoyacaq. Biz haqqı araşdırmağa bəs edərik. Biz Furqanı müttəqilərdən ötürü bir nur və öyüd nəsihət kimi Musa və Haruna vermişdik. O müttəqilər ki, öz Rəbbindən onu görmədikləri halda qorxur və gələcək o saatdan lərziyə gəlirlər. Bu, nazil etdiyimiz mübarək bir zikirdir. Siz onu inkar mı edirsiniz? Biz daha öncə İbrahimə də özünə layiq doğru bir yol bəxş etmişdik. Biz onu tanıyırdıq. Bir zaman o öz atasına və tayfasına, bu nə heykəllərdir ki, siz onlara sitayiş edirsiniz, demişdi. Onlar, biz atalarımızı onlara ibadət edən görmüşük, demişdilər. İbrahim demişdi, doğrusu siz də, atalarınız da açıq aydın bir azğınlıq içindəsiniz. Onlar, sən bizə haqq gətirmisən, yoxsa oyunbazlardansan, demişdilər. İbrahim demişdi, xeyr, sizin Rəbbiniz yaratdığı göylərin də, yerin də Rəbbidir. Mən də buna şahidlik edənlərdənəm. Aha, and olsun ki, siz geriyə dönüb getdikdən sonra bütlərinizə bir kələk gələcəyəm. Nəhayət, İbrahim bütləri sındırıb qırıq-qırıq edərək yalnız onların ən irisini saxladı ki, bəlkə ona müraciət edələr. Onlar dedilər, məbudlarımızı kim bu kökə salıb? Şübhəsiz ki, o zalimlardandır. Bəziləri, İbrahim deyilən bir gəncin onları pislədiyini eşitmişik, dedilər. Digərləri də, onu cəmaatın gözü qabağına gətirin ki, şahidlik etsinlər, dedilər. Onlar dedilər, məbudlarımızı sən mi bu kökə saldın, ey İbrahim? İbrahim dedi, xeyr, bunu onların bu böyüyü etmiş olar. Əgər danışa bilirlərsə, özlərindən soruşun. Onlar öz-özlərinə müraciətlə, həqiqətən də siz zalimlarsınız, dedilər. Sonra yenə öz bildikləri batil əqidələrinə qayıdıb dedilər, axı sən bilirsən ki, bunlar danışmırlar. İbrahim dedi, elə isə Allahı qoyub sizə heç bir fayda və zərər verə bilməyən bütlərə mi tapınırsınız? Tfu, sizə də Allahdan başqa tapındıqlarınıza da. Doğrudanmı siz dərk etmirsiniz? Onlar dedilər, əgər ondan əvəz çıxmaq istəyirsinizsə, onu yandırın ki, məbudlarınıza kömək edəsiniz. Biz, ey od, İbrahim üçün sərin və zərərsiz ol, dedik. Onlar İbrahimə qəsd etmək fikrinə düşdülər. Lakin biz onları daha şiddətli cəzaya məruz qoyduq. Biz onu da, Lutu da zalimlardan xilas edib, aləmlər üçün və
bərəkət verdiyimiz yerə gətirdik. Biz ona İshaqı və bir də Yaqubu bağışlayıb, hamısını əməli salih insanlar etdik. Biz öz hökmümüzlə onları doğru yolu göstərən rəhbərlər etdik. Onlara xeyirli işlər görməyi, namaz qılmağı və zəkat verməyi vəhy etdik. Onlar yalnız bizə ibadət edirdilər. Lutu da yada sal. Biz ona hökmranlıq və elm bəxş etdik. Onu çirkin işlər görən bir məmləkətdən xilas etdik. Həqiqətən onlar pis, fasik bir qövm idilər. Biz onu öz mərhəmətimizə qovuşdurduq. O, həqiqətən əməli salihlərdən idi. Nuhu da yada sal. Daha öncə o dua etmişdi. Biz onun duasını qəbul etmiş, onu və onun ailəsini böyük qəm-qüssədən qurtarmışdıq. Biz onu ailələrimizi yalan hesab edən adamlardan müdafiə etdik. Doğrudan da onlar pis adamlar idilər. Odur ki, biz onların hamısını suya batırdıq. Davudu və Süleymanı da yada sal. Bir zaman onlar özgə adamların qoyunlarının girib zay elədiyi bir əkin sahəsi barəsində hökm vermişdilər. Biz onların hökmünə şahid idik. Biz o hökmü Süleymana anlattıq. Hər ikisinə hökmranlıq və elm bəxş etdik. Biz dağları və quşları Davudla birlikdə Allahı tərifləmələri üçün ona ram etdik. Bunları biz etdik. Biz Davuda sizi döyüşdə təhlükələrdən mühafizə etmək üçün zirehlər düzəltməyi öyrətdik. Heç siz şükür edirsinizmi? Güclü əsən küləyi Süleymana ram etdik. Küləklər onun əmri ilə bərəkət verdiyimiz yerə tərəf əsərdi. Biz hər şeyi bilirik. Şeytanlar arasından onun üçün dəniz sularına dalıb dalğıcılıq edən və bundan başqa digər işlər görənlər də var idi. Biz onları nəzarətimiz altında saxlayırdıq. Əyyubu da yada sal. Bir zaman o, Rəbbinə yalvarıb demişdi, mənə həqiqətən də bəla düçar olubdur. Sən rəhimlilərin ən rəhimlisisən. Biz onun duasını qəbul etdik və ona düçar olmuş bəlanı aradan qaldırdıq. Öz tərəfimizdən bir mərhəmət və ibadət edənlərə bir ibrət olsun deyə ailəsini ona qaytardıq. Üstəlik, bir o qədər də əlavə etdik. İsmaili, İdrisi və Zülkifli də yada sal. Hamısı səbr edənlərdən idilər. Biz onları mərhəmətimizə qovuşdurduq. Onlar həqiqətən əməli salihlərdən idilər. Zünnunu da yada sal. Bir zaman o qəzəbli qövmündən ayrılıb getmiş və ona gücümüz çatmayacağını güman etmişdi. Sonra da zülmətlər içində yalvarıb demişdi, səndən başqa ibadətə layiq olan heç bir məbud yoxdur. Sən paksan, müqəddəssən. Mən isə həqiqətən zalimlardan olmuşam. Biz onun duasını qəbul etdik. Və onu qəm-qüssədən qurtardıq. Biz möminləri belə xilas edirik. Zəkəriyyanı da yada sal. Bir zaman o yalvarıb demişdi, ey Rəbbim, məni tənha buraxma, sən varislərin ən yaxşısısan. Biz onun duasını qəbul etdik, ona Yəhyanı bəxş etdik. Və zövcəsini ona uşaq doğmağa qadir etdik. Həqiqətən onlar yaxşı işlər görməyə tələsər
ümid və qorxu ilə bizə yalvarardılar. Onlar bizə müt'i qullar idilər. İsmətini qoruyan Məryəmi də yada sal. Biz onun paltarının döşündəki kəsiyinə öz ruhumuzdan Cəbrail vasitəsilə üfürdük, onu və onun oğlunu aləmlərə bir möcüzə etdik. Həqiqətən bu, vahid bir din olaraq sizin hamınızın dininizdir. Mən də sizin Rəbbinizəm. Elə isə mənə ibadət edin. Lakin onlar özlərinə məxsus dini öz aralarında parçalayıb, dəstələrə ayrıldılar. Onların hamısı bizim hüzurumuza qayıdacaqlar. Kim mömin olduğu halda yaxşı işlər görsə, onun zəhməti inkar olunmaz. Şübhəsiz ki, biz onun əməllərini yazırıq. Məhv etdiyimiz obalara qadağa qoyulmuşdur və onların əhalisi bir daha bu dünyaya qayıtmayacaqlar. Nəhayət, Yəcuc və Məcuc səddi açıldığı və onlar təpələrdən axışıb gəldikləri zaman, haqq olan vədimiz yaxınlaşdıqda kafirlərin gözləri dərhal bərələcəkdir. Onlar deyəcəklər, vay halımıza, biz bundan qafil idik, üstəlik zalim də olmuşuq. Ey kafirlər, siz və Allahdan başqa tapındıqlarınız, Cəhənnəm odunusunuz. Siz mütləq ora girəcəksiniz. Əgər bunlar məbud olsaydılar, ora girməzdilər. Halbuki hamısı orada əbədi qalacaqlar. Onlar orada xırıldayacaq və heç nə eşitməyəcəklər. Əzəldən ən gözəl aqibət yazılmış insanlara gəldikdə isə, onlar oddan uzaqlaşdırılmış olacaqlar. Onlar onun xışıltısını belə eşitməyəcəklər. Onlar ürəklərinin istədiyi şeylər arasında əbədi qalacaqlar. Ən böyük dəhşət onları kədərləndirməyəcək. Mələklər onları qarşılayıb, bu, sizə vəd olunmuş gününüzdür, deyəcəklər. O gün göyü yazılı səhifələrin büküldüyü kimi bükəcəyik. Məxluqatı ilk dəfə yaratdığımız kimi yenə əvvəlki halına qaytaracaq. Biz vəd vermişik. Sözsüz ki, biz onu yerinə yetirəcəyik. Biz zikirdən sonra nazil etdiyimiz kitablarda da yazmışdıq ki, yer üzünə mənim əməli salih qullarım varis olacaqlar. Həqiqətən bunda ibadət edənlər üçün bir bildiriş vardır. Səni də aləmlərə ancaq bir rəhmət olaraq göndərdik. De ki, mənə belə vəhy olunur ki, sizin məbudunuz tək olan ilahdır. Siz müsəlman olmayacaqsınızmı? Əgər onlar üz döndərsələr, de ki, mən bu dini sizə olduğu kimi təbliğ etdim. Sizə vəd olunan şeyin yaxın və ya uzaq olduğunu bilmirəm. Söz yoxdur ki, Allah açıq deyilən sözü də, sizin gizlədib saxladıqlarınızı da bilir. Mən isə bilmirəm. Bəlkə də bu sizi sınaqdan keçirtmək və müəyyən müddət ərzində bu dünyada faydalanmağınız üçündür. Peyğəmbər dedi, ey Rəbbim, mənimlə kafirlər arasında ədalətlə hökm ver. Sizin aid etdiyiniz sifətlərə qarşı ancaq mərhəmətli olan Rəbbimizdən kömək diləmək lazımdır.